sözü, onda kan ağzından uzatmak sözü. Ahmet-i Şeyh'sen beni izleyersen, ben de yaranlığı beni gözleyersen, başlarında çetinci söz diyersen, burada çetindir ahı satmak sözü, burada çetindir ahı satmak sözü, bahiyeye gitmese yapmak sözü. Afiyeye girmesi yatmak sözü, afiyeye girmesi yatmak sözü. Mehmanın sənətdə qalıb izləri, qarışdı axşamlara gündüzləri, beş dəfədən mən səfərəm sözləri, səndə alınmaz səsə qatmaq sözü, səndə alınmaz səsə qatmaq sözü. Afiyeye girmesi yatmak sözü, onda nə lazımdır uzatmak sözü, onda nə lazımdır uzatmak sözü. Azmalar indi dişlərin çeyniyəyi, bizdə gəlin hər qazanlar eyniyib, onda belə də yaxşı kəlmə söyləyib, burada onda belə də yaxşı kəlmə sözləyib, bu yerdə olmaz sönə atmaq sözü, bu yerdə olmaz sönə atmaq sözü. Afiyeye girmesi yatmak sözü, afiyeye girmesi yatmak sözü. Kızıştıraq tədbiri, xalq məni tanıyır sevgi şairi, dostu məni ilə qəmə batmaq sözü, dostu məni ilə qəmə batmaq sözü. Onda nə lazımdır uzatmaq sözü, onda nə lazımdır yatmaq sözü, onda nə lazımdır uzatmaq sözü, onda nə lazımdır uzatmaq sözü, axıya gitməsə yatmaq sözü, onda nə lazımdır uzatmaq sözü. Uzatmak sözü. Bahriye girmesi yatmak sözü, onda ne lazımdı uzatmak sözü. Bahriye girmesi yatmak sözü, onda ne lazımdı uzatmak sözü. Ah, sənədə baxır xeridarın gözləri, xeyni sənətkarın qalıb izləri, bu gün meşədi yoxdur qalır sözləri, belə dəyərli şeydi yaşatmaq sözü, belə dəyərli şeydi yaşatmaq sözü, onda nə lazımdır uzatmaq sözü. Yaxşı deyib meyxana dillənmişim, yaşanmışım dostlara şeylənmişim. Biz babadan kəlindən öyrənmişik, satmamışıq çik sözü qatmaq sözü, satmamışıq çik sözü qatmaq sözü. Onda nə lazımdır uzatmaq sözü?
danışır yine sonra bilgiler verar. Bende dolar söz demek erkekti ya. Kesmeyen sözler eklemeye kimde var? Kesmeyen sözler eklemeye kimde var? Onda diyeyim ben de unutmak sözü. Ben de diyeyim olmaz unutmak sözü. Beni paylaşan. Ağam öldü benim meyzana düşman dile. Sözlü yarım zanla nezizam dile. Meştap, meştap adam ona mehman dile. Meştap adam meştapa mehman dile. Sinonimde kanımı karartmak sözü. Sinonimde kanımı karartmak sözü. Kafiye girmese yatmak sözü, ondan lazımdı uzatmak sözü.